İmam Zeynül Abidin Aleyhisselam'dan bir hadis okumak istiyorum ve hadisten sonra gıybet mevzusuna inşallah geçit edeceğiz. Bir gün imamın sahabelerinden biri seher çağı imamla rastlaşır ve imamın yüzünde o narahatçılık ifadesi var idi. Narahatçılığı görende imama buyurdu, keyfe esbehtu ya ibn Resulullah. Necə süp eləmişsən, necə yatmışsan, necə gecəni necə keçirmişsən? Adətən bizdə də bu sual verirlər ki, necə yatmışsan, gecəni necə keçib, yata bilmişsən ya yox? Peyğəmbər balası İmam Zeynül Abidin əleyhissalam belə buyurur, qalə, imam buyurdu, əsbəhtu mətlubən bithəmani xisal. Elə ki, səhər oldu, 8 şey məndən tələb olunur. İmam Zeynül Abidin buyurur ki, mən gecəni əlbəttə yatmışam, amma səhər olanda hər səhər 8 şey məndən tələb olunur. Yəni, imam bunu deməklə məndən tələb olunur, yəni bizdən də tələb olunur, hər kəsdən tələb olunur. Hər kim səhər çağı yerindən durdu, 8 şey mütləq şəkildə onlardan tələb olunacaq və tələb olunur da. Birincisi, Allah Teala yetlubunu bil faraid. Allah Teala vacibatı bizim üzerimize koyup bize vacibatı tapşırıp seher yerimizden durduk bismillah. Allah bizden namaz istiyor. Vacibat istiyor. O vacibatı, o namazı biz gerek Allah'ın emrini yerine getirek. Nice Ramazan ayı gelende her gün insanlar məhz o başdanlığa, imsaka, sahurda diyey dururlar və Allahım sənə xatir səhərki gününün orucun tuturan vacib qurbətin ilallah Allahım sənə yaxınlaşmaqdan ötəri dediyimiz zaman və namazda da belədir. Allahım sənə xatir iki rükət namaz qılıram. Bu vacibdir. İkincisi və nəbiyyü bis sünnə. Allahın Resulü bizdən sünnət tələb eləyir. Sünnət, yəni müstəhəb işlər, savab işlər. Üçüncüsü vel-ayal bil-quvve. Aile yaşayış istiyor, güc istiyor, kudret istiyor, kazanç istiyor, yaşayış istiyor. Yani bugün herkes öz ailesinin meyşetin təmin eləməkdən ötəri, ailesini dolandırmaqdan ötəri sabah göstərir, zəhmət çəkir. Kimisi səhər durur, gedir fəhləsiliklə məşğuldur. Kimisi bir avtomobil idarə eləyir, kimisi bir iş başındadır, kimisi rəssamdır, kimisi müəllimdir, kimisi həkimdir, fərqi yox. Mən bunları nə qədər geniş desəm də çox genişdir. Hər kəs evdən çıxırsa Allah onların ruhsunu verir və zəhmət çəkənlərin də inşallah zəhmətin zayi eləməz. Axşam evlərinə gələndə az da olsa ailəsinin qarşısına çıxmaq üçün xəcalət çəkmir. Allah bizi xəcalətli eləməsin. Ailə yanında da xəcalət etməsin, dostlar yanında da xəcalət etməsin. İlk öncə Allah öz yanında bizi utandırmasın. İnşallah mən ümid edirəm, əməllər və niyyətlər düz olandan sonra əsas niyyətdir, qəlbdir. Pak olandan sonra bütün məsələləri Allah Teala islah eləyəcək. Sən düz ol, Allah səni istiqamətləndirəcək. Şuurun, təfəkkürün, ağlın, iradən, vicdanın düz olsun, Allah səni üçün yox yerdən bir yol açacaq. Dördüncüsü, və nəfs bir şəhvə. Nəfs şəhvət istəyir. Yəni, bugün gənclərə xüsusilə burada mən üz tuturam. Bir qardaş kimi tövsiyə edirəm, bir ata kimi tövsiyə edirəm, bir əmi kimi tövsiyə edirəm ki, gəncliyinizi puç eləmin, gəncliyinizi hədər eləmin. İnşallah fürsət olar, deməli, Ramazan boyunca bir gəncliyə də bir vaxtımızı sərf eləyərik. Çünki gənclik mənim üçün çox həssas bir mövzudur. O gəncliyi biz keçirmişik, amma o gəncliyin keçirdiyimiz günlərinə də peşman deyiləm. Özüm şəxsən deyirəm. Çünki gəncliyimi mən elmlə keçirdim, təhsillə keçirdim, ibadətlə keçirdim və böyüklərə xidmətlə keçirdim. Şəxsən bu mənim üçün qurur vericidir. Amma çalışaq gözümüzü zinadan qoruyaq, dilimizi haramdan qoruyaq, qulağımızı qibətdən qoruyaq. Nəfs hər zaman bizi şeytanlara dəvət edir, şəhvətə dəvət edir. Ona görə nəfsin bəlasına düşmək ən böyük xatadır. Beşincisi,
Ve şeytan bil masiye, şeytan bizden günah istiyor. Şeytan her zaman insana tesir edir ki insan günah eylesin. Çünkü şeytanın işi budur. Şeytanın işi ara kızıştırmak, fitne fesat salmak, tefrikeler salmak, böhtanlar atmak ve bu ki menevi hastalıklar ki var, o menevi hastalıkların başında, önünde planlı şekilde şeytan dayanır. Şeytan hiç vakti istemez ki bir insan Allah yoluna gelsin. Allah yoluna gelen zaman peşman olar ki bir nefer benim elimden çıktı. Ona göre çalıştığımız zaman genç olsun, cinsinden nasıl olmayarak kadın, kişi farkı yoktu. Euzubillahimineşşeytanirracim çok diyek. Gün arzında Allah 500 defa desin, 200 defa desin, 1000 defa desin ama diyek. Çünkü ne kadar euzubillahimineşşeytanirracim deseniz, desek, şeytan bizden uzaklaşacak, şeytan bizden kaçar. Çünkü Allah'ın adı olan yerde şeytan olmaz. Altıncısı vel hafizan bisidqil amel. Bizim çiğnimizde iki tane melek var. Meleğin adları da qeyd olunur. Rəqiq və Atid. Sağ tarafta olan çiğnimizde olan melekler savab yazar, yaxşılığı yazar. Özü de Allah'ın mərhəmətinə çok çok şükürler olsun. Allah'ın rəhminə çok şükür. Allah ne kadar sevgi bizə rəğbət bəsləyir ki, bir dənə yaxşı əməl elə, bir dənə xoş söz de, bir dənə bir insanın üzünə təbəssüm et, Allah mələki əmr eləyəcək, uqtub yaz bilhəsənə, yaxşılıqla yaz. Dərhal bir dənə yaxşılıq eləyin, bir dənə qəlb sevindirin, birinə götürün, bir dənə xurma verin, Allah sənə xatir bunu elədim, Allah buyuracaq yaz. Amma sol çinində rəqiq və ətid iki mələkdir. Biri sağda mələk olan savabı, yaxşılığı yazır dərhal, solda olan isə günah etdiyimiz zaman Allah Teala mələkə buyurar, saxla. Saxla, yazma. Yazma. Bəlkə də peşman olacaq. Ola bilər bir insan qəzəblənir, bir insan xoşa gəlməz bir söz işlədir, ifadə işlədir. Bəzən insanlar var, bezdim daha, qutardı bu həyat mənim üçün oldu, heç nə filan. Belə şeylər şeytan ona yaxınlaşır. Elə ki, qəzəbin udandan sonra insan deyir, Əuzubillah minə şeytanir rəcim. O zaman Allah buyurur ki, qulum üçün günah yazma. Niyə qulum odun içində yansın? Axı, mən qulumu od üçün yaratmadım. Mən quluma, bəndəmə gözəl vədələr vermişəm. Allah qoymaz o mələki günah yazsın insansın. Hatta bazı hadislerde ben okumuşam 8 saate kadar. Bu remzidir belki, şartidir belki, bilmiyorum. Ama hadislerde keçib. Yani o zamana kadar Allah yazmaz günahları, emir eyler ki yazma. Ama Allah göstermesin, hele 1 saatten, 2 saatten sonra yine de insan başlayır, gazabın huda bilmir. İnsan günah eyleyir ve o bağışlanmak əvəzində insan xata eyleyir. Bu böyle bir suçdur, böyük bir günahdır. Yedincisi vel melekul maut bir ruh. Ölüm meleği bizden can istiyor. Her gün ölüm meleği gelir, kapımızı döyer ama bizim haberimiz olmaz. Her saat, her saniye ömrümüzden gelir. Her dakikamız ömrümüzden gelir. Ona göre ömrümüzün qadrını bilək ve çalışaq dəstəmazda olaq. Xüsusilə Ramazan ayında mən tövsiyə edirəm dostlarımıza, izləyicilərimizə ki, çox zaman dəstəmazda olun. Vallahi səhər çağı adam evdən durur, onsudur zaten əlin yuyur, üzün yuyur. Yuyur da bu desəm ki, yumur əlində olan çirki də bəlkə də tez-tez yuyur. Bəlkə gün ərzində yüzlərlə əlin yuyur, yaxalayır. Amma nə olar ki, onu bir dəstəmaza çevirək. Dəstəmaza çevirək. O dəstəmaz çevrildiyi zaman Allah bizim dəstəmazlı olduğumuz zaman bizə ibadət yazır. Və bizim günahlarımızı təmizləyir, bizi paçlaşdırır, bizi saflaşdırır. Həm də olsun aləmlərin Rəbbinə bəhanə yeri yoxdur. Deyəsən ki, elə bir qumsallıqda, elə bir səhrada yaşayırsan ki, orada su yoxdur. Yox, var, həm də olsun, Allah çox etsin. Amma biz bilək və düşünək ki, ölüm mələyi bizi her zaman takip edir, bizden can istiyor.
Onsuz da zaten borcluyu Allah'a tərəf gedəcək. İnsan həyatda nə qədər yaşayacaq ki? 7-8-ci ən nəhayət Valqabr bil cəsəd. Qəbir isə hər gün səsləyir. Hər gün qəbrəstanlıqdan səs gəlir. Həzrət Əli buyurur. Həzrət Əli buyurur. Lidulil mauti vəbnu lil xarab vəcma'u lil fəna. Doğulun ölməkdən ötəri. Binalar tikin xarab olmaqdan ötəri. Mal dövlət yığız əlinizdən çıxmaqdan ötəri. Yəni, qəbir bizi səsləyir və bu qəbrə hər kəs hazır olmalıdır. Ona görə çalışmaq lazımdır ki, bu maddi dünyada hər kəs rahat yaşamağı bacarsın. Valla çoxun çox dərdi var. Böyün böyük dərdi var. Yəni insan biraz dünyaya baxanda baxıb görür ki, nə qədər çox toparlayıramsa, nə qədər çox yığıramsa, nə qədər çox belə deyək, özümü əziyyətə salıramsa, sənə o yediyin qədər qalacaq. Geyindiyin qədər qalacaq. Yəni nəyin fərqindəsən sən? Yəni sən nə qazanmaq istəyirsən? Sən nəyə sahib olmaq istəyirsən? Mülk sahibi Allah verir. Verir qulum, mən sənə verirəm kifayət qədər, qaçmaqla da deyil, qovmaqla da deyil.